mehribanlıq. Ancaq mən elədiyi hərəkət o yeməklərinə mənim söz ola bilməz. Mənim yeməklə onun dediyi haqsız ki, qurtlar çıxır oradan, bitlər çıxır. Bəs niyə uşaq hər gün gəlir? Hər gün su içmirəm qızım, sən mənə inan. Mən bir. Hər gün su belə bir ola bilməz axı. Hər gün. Və bizim burada əvvəl dayılarımızı burada yeyirlər, vermirlər uşaqlara da. Həmən belə çıxırlar. Mən hər gün peyvuqlara bilirlər. Öz gözünüzə inana, yoxsa ki... Siz nə inansınız? Çəkil sizə göndərin. Çəkil göndərin. Dur, gəldi. Gəldi, böyle bomba yoxu ilə süt verildi. Sütlə bir yerdə qurqur kretik olur da. Ya da kim makar? Mən qürə heç vaxtı boş vermirəm. Heç vaxtı boş vermirəm. İni xayiş edirəm. Necə uşaqlarında? Mən öz rəhbərimə məlumat vermişəm. Mən tədbirdə öyə gedirəm. Rəhbərimə məlumat vermişəm, rəhbərim özü nə bilər onu deyirəm. Onu da biz uşaqlarımızın çoxu çıxarırıq. Xayiş edirəm. Çoxu yox, onu çıxarırıq. Məlumat əlinizdən gələn də eləyəcək, nə lazımdır? Mən burada qalmaq üçün hər şey olacaq. Sizin ayrı distansı mənə burada xox gəlmir. Xox gəlmirəm, o an deyirəm. Başa düşdüm, mənə xox gəlmir. Xox gəlmirəm. Mənə xox gəlmir, sənə deyirəm. Sakit danışalım. Mənə xox gəlmir lazımdır. Siz valideynlər əlində sikamət o düzgündür. O, biz xəbəri yox idi biz bura gəlmişik. Xeyr, o sizi yığıb bura. Sizə patlatma, sizə yazdı.